Şagird, valideyn və müəllim kollektivi qarşısında çıxış edərkən 27 sentyabr anım gününə zəfər günü. 44 günlük vətən müharibəsinə isə 24 günlük müharibə deyən direktordan yeni xəbər var. 217 nömrəli tam orta məktəbin direktoru Bənövşə Cəfərova artıq kollektivlə sağollaşmağa hazırlaşır. Bakı Şəhər üzrə Təhsil İdarəsindən Oxu Azın sorğusuna cavab olaraq bildirilib ki, hazırda direktor səhhəti ilə bağlı vəzifəsini yerinə yetirmir. Bakı Şəhəri 217 nömrəli tam orta məktəbin direktoru Bənövşə Cəfərova hazırda səhhəti ilə əlaqədar işə çıxmır. Qeyd edək ki, Bənövşə Cəfərova açıqlamasında bildirmişdi ki, qan təzyiqi yüksək olması səbəbindən çıxışında 44 günlük vətən müharibəsini 24 günlük vətən müharibəsi kimi ifadə edib.